Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Sümbül deyilən əraziyə çox yaxın bir məsafədə ümumi məhəllədə 2 otaqlı və koridoru 8 metr, eni isə 2.5 olan bax belə bir mənzil satılır. Qiyməti çox insaflıdır, yəni 22 min manatdır. Bir balaca razılaşma var. Hal-hazırda gördüyünüz kimi koridoru, zalını göstərirəm. Zalın uzunluğu 8 metr, eni isə 2.20-dir. Yəni mən belə bilirəm, ola bilsin da hətta 2.20-dən bir balaca çoxdur, hündürdür. Bu evin altında badvalı var. Bundan başqa deməli harsa 3-3 hamamı var, ancaq hamam həyətdədir. Başqa bir 3-3 başqa bir otaq da var. Bura isə deməli otaqlardan biridir, 5-in 6-yadır. Gördüyünüz kimi çox hündür və normal otaqdır. Bax, bura otağın biridir. Dediyim kimi, qiymətin 22 min manatdır. Qiymətində bir balaca razılaşma olmalıdır. Sənədi çıxarışdır. Asan xidmətdə alqı-satqıya gedən sənəddir. Bura isə ikinci otaqdır. Bu otaqlar, mən bilənim, 5-in 5-ədir. Ola bilsin, bir balaca da çox olsun. Bax, 5-in 5-ədir. Otaqların arasında qapısı var. İnsan mətbəğinə keçirəm. Dediyim kimi, deməli Sümbül deyilən əraziyə çox yaxın bir məsafədə futarocası demək olar. Bura isə deməli mətbəğidir. Bax, bu cürdür. 9 və 11 nömrəli orta məktəblər yaxınlıqda yerləşir, yəni küçədə yerləşir. Krasını futarocası deyirlər bu zonaya. İndi sən